Sizin adınızı hamı pisa çekir. Ve ayıbınıza gelmir utanmırsınız. Yoldaş Aliyev. Ha şey utanmırsın ne yoldaş Aliyev? Ben size şitme istemirem. İnsafınız yok, namusunuz yok, gayretiniz yok. Fizuli nice hakim görmemişi, Cebrail nice hakim görmemişi. Utanmırsınız ayıbınıza gelmir. Cebrail nice çevre. hakim görmemişi. Ha şey ayıbına gelmirsen utanmırsan. Nə məsələdir bir də üzsən. Heç nə nə məsələ? Nə lazımdır həmsolunu? Ha nə məsələ? Bunlar sənin üzünü görmürlər. Niyə bu kişinin adını hamı çəkir? Sənin üzünü görmürlər. Səni vuran ətəyin eləmişəm mən. Ay bolsun sənə. Utammazlar. 1994-cü ildə qaçqınların vəziyəti ilə maraqlanmaq üçün Ünüştiyə gedən Ünömdər Heydər Əliyevin qarşılaşdığı bu vəziyyət yerli məmurların düşdüyü bataqlığın nə qədər dərin olduğunu göstərirdi. Mən həyatın boyu həmişə vəzifəsindən sui-istifadə edən, başqasının malını bənimsən, cinayət qovluqlarına özünə sərbət qoplen adamlara nifrət etmişəm. Həmişə onlarla mübarizə aparmışam. Həm şəmənəvi saxlığımı qorumuşam və mənəvi saflığı urunda bərz aparmışam. Qaçğın mağunu, köçkün mağunu, humanitar yardımı, ərzadan adamın hər kəsə yardımı. Hər bir icra başçısı vəzifəyə təyin olanda ona mənim əsas sözlərim odur ki, get vətəndaşlara xidmət elə. Get vətəndaşlarla bir yerdə o təmiz işlə Rüşvət alma, vətəndaşları incitmə, köməkli göstər. Eyni zamanda saitkarlara köməkli göstər. Onların malını onların əlindən alma. Onların fəaliyyətindən özünə pay istəmə. Hər birinə bu sözləri deyirəm. Bu məsələ ilə bağlı bizim mövqeyimiz bir mənalıdır. Korrupsiya və korrupsionerlərə qarşı amansız mübarizə aparılacaq. Və bir də demək istəyirəm ki, məsuliyyətdən heç kim boyun qaçırmayacaq. Heç kim e, qanundan üstün deyil. Və əgər kimsə fikirləşir ki, onun yaxınları, tanışları, oğulları, yüksək vəzifəli dostları onlara kömək edəcəklər, səhvdir.